Əziz kanal izləyiciləri, bugün sizə Polad Həşimov küçəsinin sol tərəfində yerləşən bir bağ evinin satışını təqdim etmək istəyirəm. Bura gördüyünüz kimi Polad Həşimov küçəsidir. Qəbələnin ən məşhur küçəsi. Əsas yolun üstündə yerləşir. 6 sot qupçalı torpağı var. Evin və torpağın ayrıca qupçalarını ev sahibi vaxtı ilə hazırladı. Bütün sənədləri qaydasındadır. Dörd bir yanı hasarlıdır. Gördüyünüz kimi. Əziz izləyicilər, kanala abunə olmağı unutmayın. İndi isə evin içərisinə baxaq. Girişdə belə gözəl terası var. Birbaşa hər tərəfə dağ mənzərəsi. Evin arxa tərəfində iki böyük çəni var. Həyətində müxtəlif meyvə ağacları var. Bura evin giriş hissəsi. Üzbəüz mətbəx, qonaq otağı və yataq otaqları. Ev kombi sistemidir. Bu yataq otağından başlayaq. Burada belə bir yataq otağımız. Bu ikinci yataq otağımız. Sanitar qovşağı. Mətbəx. Və mətbəxdən zala keçid var. Belə bir gözəl qonaq otağımız. Böyük vitraj pəncərələri dağ mənzərəsinə baxır. Və bütün əşyalar qalacaq. Əziz izləyicilər, kanala abunə olmağı unutmayın.